Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin, bari'il helâiği ecma'in, ba'isil enbiya'i vel mursalin, khalik-i semavati vel arazin, sümme salatu ve selamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefii zunubina, habibina, ebil qasimi Muhammed. ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون صدق الله العلي العظيم. Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyülərimə, əzizlərimə, səsimizi eşidən hər kəsə. Allahdan diləyək, Allah bu qəmli, qüssəli, əzalı cümləmizi bizlər üçün sonuncu cümə qərar verməsin inşallah. Bu əza matəm günləri münasibəti ilə əza sahibi başda zəmanəmizin Hüccəti dövrümüzün imamı Məhdi salamullahi əleyhə başsağlığı diləyirik. Və o cümlədən sizlərə Allahdan diləyək, Allah bizi dünya və uğvada Qurandan və Əhl-i Beytdən ayrı salmasın inşallah. Bildiyiniz kimi Mühərrəm ayının ilk cüməsini yaşayırıq və Adətən bizim bu məhərrəm söhbətləri axşam olduğundan adətən məhcid əhli axşam əzadarlıqla əlaqədar gəlirlər, amma cümənin də özünə məxsus hər cümə, cümə xütbəsi söhbəti olduğuna görə bugün az da olsa inşallah Allahın izni ilə Qurani Kərimdən mübarək Ali İmran surəsinin 169-cu ayəsinin ətrafında danışıb və axşam da Allahın izni ilə söhbətimiz olar. Uca Rəbbimiz Qurani Kərimdə buyurur Və la təhsəbənnəlləzinə qutilu fi səbilillahi ənvatən Allah yolunda qətlə yetirilənlərə ölü deməyin, onlar diridir. Onları ölü hesab eləməyin, bəlkə onlar diridirlər və öz rəbləri yanında ruzilənirlər, qidalanırlar. Ayət-i şərifə şəhidlərə aid olduğundan məsum imamlarımız ki, şəhid olub, bu ayənin bariz örnəkləri, nümunələridir. Əgər biz Hicri qəməri təqvimi ilə hal-hazırda 1445-ci ili yaşamaqdayıq. Yəni, 3 gündür ki, artıq milad təqvimi ilə yeni il daxil olur. Əgər hicrətin 60-cı ilində və ya bəzi tarixi mənbələrə istinad etdikdə 61-ci ilində bu hadisə baş veribsə, Əgər biz hələ də 1400 ilə yaxın biz əgər bu hadisəni anırıqsa, yad eləyiriksə, xatırlayırıqsa, deməli onlar yaşayırlar. Nə çox diri ikən ölü insanlar, nə çox ölü ikən diri olan insanlar. Əgər insan yaşadığı cəmiyyətdə ailəsinə, övladına, doğmalarına, yaxınlarına, xalqına, millətinə fayda vermirsə, faydası bir yana ziyan və zərər verirsə, o insanın yaşamı yadda qalar olmaz. Çalışağın dünyadan köçərkən Allah rəhmət eləsin ifadəsini yaşadığımız müddətdə qazana bilək. Sən qazansan da, qazanmasan da, o ifadəni əldə etsən də, etməsən də bir gün öləcəksən.
Amma nə xoşalımıza ki, ölüm xəbərimizi eşidənlər Allah rəhmət eləsin ifadəsini haqqımızda söyləsinlər. Eşidəndə elə yaxşı oldu getdi deyə, elə çoxdan getməli idi deyə ifadəsini söyləməsinlər. Əgər bu günləri məsumlarımız və üstündən əsrlər keçməsinə rəğmən yad edilirsə, Quran məntiqi ilə onlar yaşayır, onlar diridir və onların uca Rəbbimizin yanında ruzilənməsi, qidalanması, onların haqqında danışıb onların ruhuna oxuduğumuz Quranlar, göndərdiyimiz salavat və fatihələrimizdir. O səbəbdən bəzən belə bir şübhə ilə qarşılaşırıq cavanlarımızın, əzizlərimizin. Biz gecələrimizin birində, bu 10 gecənin birində bu mövzu ətrafında daha geniş danışacaq. Çünki orada gənclər daha çox olduğundan o şübhə onların beynində, fikrində qalmasın deyə bəzən bu İki ərəbin arasında olan savaşdır, ondan bizə nə? Və ya biz öz ölənlərimizi yad etmirik, nədən bunları yad etməliyik? Buna oxşar, bənzər və yaxud da ki, İslamda ağlamaq bidətdir, şirkdir, o sələfi xavaris təkvirçilərlə çox işlətdiyi ifadə. Amma biz tarixi mənbələrə əsaslanaraq elmi və sübutu təsdiqin tapmış mənbələrlə onları bir-bir izah edəcək ki, Peyğəmbərimiz özü belə ağlayıb. Bu haqda geniş danışacaq, mən səthi keçirəm bu məsələnin üstündən. Baxsaq, elə İmam Hüseyn əleyhissalamın dünyaya gəlməsində uşaqkən ağuşuna alıb Əsma bintü Ümeysdən ki istəyir, ağuşuna alanda alnından öpür, dodağından öpür, boğazından, bəzi tarixi mənbələrə görə hətta sinəsindən, o ki öpü bağlayıb elə Peyğəmbər özü İmam Hüseyn əleyhissalama əzadar olur. Və ya əmisi Seyyidü, tarixdə iki nəfərə Seyyidü Şühəda deyilib. Bir Peyğəmbərin əmsi Həmzə Seyyidü Şühədadır, şəhidlər ağası, bir də İmam Hüseyn əleyhissalama deyilib Seyyidü Şühəda. Hərə öz ölüsünə ağlayanda Peyğəmbərin əmsinin ağlayanı yox idi. O hadisələr, səhnələr yadızdadır Uhud müharibəsində. Peyğəmbərimiz gəlir əmsi Əbbasın başı üzərinə buyurur Əmma əmmi fələ bəvakiyələ Hamının ağlayanı var, amma heç mənim əmimin ağlayanı yoxdur. Ondan sonra sahabə gəlirlər Peyğəmbərin əmsinin nəşi üzərinə cənazəsi ətrafında ağlayırlar. Mən sizdən soruşuram, əgər bu əməl dünyasını dəyişənə ağlamaq, qəm, qüssə, kədərlənib, gözyaşı axıtmaq, əgər bidət olsaydı, dində olmayan bir şey olsaydı, şirk olsaydı, haram olsaydı, Peyğəmbər öz səhabəsini ona təşviq edərdimi? Onda Peyğəmbərimiz ağlayanlara deyərdi ki, şirk, şirk, bid'a, bid'a, haram. Amma Peyğəmbərimiz bunun heç birini demədi. Hətta buyurdu ki, hamının ağlayanı var, amma mənim əmimin ağlayanı yoxdur. İndi mən bir insan olaraq, əql sahibi olaraq qalmışam, qərar verəm. Şəriət sahibi Peyğəmbər bu işi görüb, amma əsrlər sonra Peyğəmbərdən sonra özünü Peyğəmbərə nisbət verənlər deyir ki, olmaz. İndi mən qalmışam, şəriət sahibi
Peygamberin sözüne bakın buna. Əqlim qalanda o düz edər, yoxsa onlar düz deyər, yoxsa şəriət sahibi Peygamber? Təbii ki, sağlam ağıl düşüncə sahibi, şəriət sahibi Peygamberin sözünü götürər. Və o səbəbdən Peygamberimiz özü əzadar olur, ağlayıb və məsumlarımız, hətta İmam Cəfər Sadıq əleyhissəlamdan da hədis deyir, elə ki, Mühərrəm ayı daxil olardı, biz atamı gülən görməzdik, təbəssüm eləməzdi. İmam Cəfər Sadıq əleyhissəlamın atası, 5-ci imamımız İmam Muhammed Baqir əleyhissəlamdır. İmam Muhammed Baqir əleyhissəlam da Kərbəlanın kiçik şahidlərindəndir. O səhnəni müşahidə edib. Deyir elə ki, məhərrəmli yayı daxil olardı, biz atamı gülən görməzdik. Elə ki, Məhərrəm ayının 10-cu günü daxil oldu Aşura, atamın göz yaşı dayanmazdı. Hey, o hadisəni, səhnələri yad edib ağlayardı. Biz bu matəmi, bu əzanı səbəbsiz yerə etmirik. Peyğəmbər və məsum əleyhimussalamların, Peyğəmbər salavatullahın bizlərə təlim etdiyi dinin əsasında biz bunları edirik. Biz həvai nəfsimizdən bunu eləmirik. Və bir də bu hadisəni ərəbə nisbət vermək insanın əqlinin nöqsanıdır. Və onun üçün bu yanaşma bir qəbahətdir. Ona görə ki, Peyğəmbərimiz ümum bəşəri bir Peyğəmbərdir. Nə ərəbindir, nə türkündir, nə də ki, digər millətlərin. Ənbiya surəsi ayə 67-də Peyğəmbərimizin haqqında Allah mütəal, subhanəhu və ta'ala buyurur ki, İnna ərsəlnəke və ma ərsəlnəke illə rəhmətən lil aləmin. Ya Peyğəmbər, biz səni aləmlərə olaraq göndərdik. Aləmlərin içərisində həm insanlar, həm bizim heç hələ də 21-ci əsr kompüter texnologiya bu qədər inkişaf etməsinə rəğmən hələ kəşf eləmədikləri aləmlər var. 18 min aləm deyərlər. Bu yer planeti onlardan biridir. Bu elm çox da inkişaf eləsə, amma Allahın güc, hövl, qüvvəsinin qarşısında acizdir. Bunu biz cəsarətlə və qətiyyətlə söyləyirik və bunun bariz nümunəsini, şahidini biz COVID-19'da 2019-cu ildə yaşadıq. Allah bütün o hadisələr zamanı, o illərdə dünyasını dəyişən bütün doğmalarımıza, ümmət-i İslam'a, müsəlmanlara rəhmət eləsin. Halbuki ondan biraz öncə dünya səhiyyəsinin əsrlər boyu çatmadığı bir pik nöqtədən, kulminasiya zirvəsindən danışırdı. Amma bir virusun, bir xəstəliyin qarşısında İndi nədən idi, nə üçün idi, onlarla işimiz yox. Amma məlum olan bu oldu ki, Allahın qüdrəti qarşısında, hövl qüvvəsi qarşısında aciz oldular. Ya bu yaxın olaylarımızdan misal örnəklər çəkək. Susuzluqdan dünya təbil çaldığı bir halda sel, daşqınlar, sular hər tərəfi yudu apardı. Lə həvlə və lə quvvətə illə billəhil aliyyil azim. Heç bir güc, qüvvə əzəmətli və uca olan Allahın gücü, hövlü, qüvvəsi qarşısında dura bilməz, dayana bilməz, tab gətirə bilməz. Ona görə bunu hansısa xalqa, millətə aid etmək olmaz. Peyğəmbər necə özü ümumbəşəri bir şəxsiyyətdir, onun nəvəsi Seyyid-i Şühəda,
şəbab, seyyidi şəbab ve əhlil cənnə. Behiş zavallarının ağası da elə ümumbəşər bir şəxsdir. Yəni, hər bir müsəlman olan şəxsin qadınlı, kişili, cavanlı, qocalı hamısının boynundadır. Bu hadisəni ansın, yad eləsin, nəsildən nəslə örtürsün. Və son sualımı qısa da olsa cavablandıraq, edilən şübhələrdən biridir ki, bəs nədən, məsələn, Peyğəmbərə heç yas tutulmur? O fitnəkar, o şeytan təkcə elə gözə görünməyən məxluq deyir ki, görünənlərin içərisində də var da. Quran-ı Kərimin sonuncu surəsi Nas surəsidir, insanlar. 514-cü surədir, 5 ayədən ibarətdir. Sonuncu ayəsi, Uca Rəbbimiz orada şeytandan danışanda ki, yuvəsvisu fi sudurin nas, insanların sinəsində onları şəkkə şübhəyə salar, vəsvəs edər, danışır, buyurur, minəl cinnəti van nas. O, həmi cinlərdəndir, həm də insanlardandır. Yəni, o cin olaraq da gözümüzə görsənməyib, onu bizə vəsvəs edib dikdə deyitdirə bilər. Ola bilər ki, elə insan surətində olsa, olsun, əməli şeytanın əməli olsun. Çünki insan yeganə bir varlıqdır ki, həm mələk ona məqamda qiftə edir, həm şeytan. Deyə bilərsən, axı bu necə ola bilər? Yəni, mümkündür ki, insan əqil var və şəhvan his var. Əqli aparıcı hakim olsun, elə bir məqama yüksəlsin ki, mələk desin ki, Allah kaş, mən də bəni Adəm olaydım, onu edeydim. Amma şeytani cəhətdən də mümkündür ki, bəzi insanlar elə bir pilləni, o zirvəni fəth eləsin ki, şeytan baxsın, desin ki, kaş mən də bəni Adəm olaydım, onun elədiyini eləyə biləydim. Yəni, insan tənəzzülə və tərəqqiyə varan bir varlıqdır. Ona görə bəzən belə bir şübhələr atırlar insanların, cavanların, gənclərin. Bəzən bir neçə gün bundan qabaq elə məsciddə bir neçə cavan qardaşlarımız bizimlə namaza duranlar bu kimi sualları verdilər deyə çalışdım. Bu yazılır, yaddaşda qalır, bir gün olar, biz də dünyamızı dəyişərik, baxan deyər ki, Allah rəhmət eləsin, qalar tarixin yaddaşında. İnşallah axşam, ya bu axşam, ya sabah axşam bu hadisə barədə, sual və şübhələr barədə daha geniş mənbələri ilə istinad edərək qeyd eləyəcək. Əgər desələr, biz Peyğəmbərimizin də viladətini qeyd eləyirik, onun şəhadətini də qeyd eləyirik. Bütün məsumların viladətini də qeyd eləyirik, şəhadətini də. Amma Hüseyn ibn Əli 5 təni Ali Əbanın o kisa hədisinin 5-cisi idi. Əhl-i Beyt əleyhimussalamların sonuncusu idi. Və digər məsumların şəhadətinə nisbət faciəvi şəkildə müsibətli ətşan qətlə yetirilən ailə övladı ilə, hətta beşikdə qundaq balası ilə İmam Hüseyn əleyhissalam şəhadətə yetişib deyə biz ona görə anırıq və yad edirik. Və üstəlik, İmam Hüseyn əleyhissalamın hadisəsi tarix savaşlarının salnaməsinə çevrilmiş bir savaşdır. Xalqların, millətlərin əsrlər boyu savaşları olur. Burada olan yaşlılar, biz özümüz əgər baxsaq, birinci Qarabağ müharibəsi, ikinci Qarabağ, biraz yaşlılar öncə, məsələn, ikinci dünya müharibəsinin iştirakçıları və yaxud da şahidləri bugün yaşayır. Onlara nisbətdə 3 və digər ölkələr arasında, bugünləri qonşu ölkələrdə, istər yaxın orta Şərq Asiya ölkələrində olsun, amma bunların hamısını nəzərə yetirsək, tarix boyu xalqlar, millətlər və hətta ölkələr arasında savaşlar olub.
Belə baxanda əslində Kərbəla səhnəsində minlər insanın İmam Hüseyn əleyhissalam tərəfindən iştirakı olmayıb. Amma ondan böyük belə savaşlar tarixin yaddaşından silinib, amma Hüseyn ibn Əlinin hadisəsi silinməyib. Bilirsinizmi niyə? Çünki az bir dəsti ilə silahlanmış müsəlləh bir orduya haqqın yanında qalaraq mübarizəsinin təzahürü idi. Və Kərbəla səhnəsi qısaca sözlə söyləmiş olsaq, qanların qılınclara qələbə gəldiyi bir gündür. Məhz ona görə o tarixdə yaşayır, anılır və tarix boyu bizim xalqımız Əhl-i-Beyt sevər xalq olub və İmam Hüseyn əleyhissalamın matəmini yaşadır və yaşadır. Bir gün ola bilər, mən əliboş üzü qara günahkar heç bu mənbərdən danışmayam, amma Allah birinə rüxsət, fürsət verəcək, o danışacaq. Ola bilər, burada eləşənlərin heç biri bir gün gələ, heç biri bu məhciddə olmaya, heç dünyada olmaya. Amma əmin ol, qiyamətə qədər Hüseyn ibn Əlinin bu şəhadət səhnəsi müsəlmanlar tərəfindən anılacaq və yad ediləcək. Ona görə biz Qur'anın buyurduğuna əsasən, Qur'an ki buyurur, mən sizdən öz doğmalarım üçün heç pul, muzd istəmirəm, yalnız onlara sevgi, məhəbbət. Necə biz doğmamız, atamız, anamız, əzizimiz dünyasını dəyişəndə qəmli, qüssəli oluruq. Peyğəmbərin balası, behis zavanlarının ağası dünyasını dəyişib öz balaları ilə, yaxınları ilə, Qur'an məntiqi ilə, şura 23-ə əsasən, Qul la əsəlikum əleyhi illəl məvəddətə fil qurba. Yalnız sevgi, məhəbbət onu göstərir. Və bir də Peyğəmbərimiz ki buyurmuş, Hüseynun minni və ənə min Hüseyn, mən əhabbəhu əhabbəhullah, Hüseyn məndəndir, mən də Hüseyndən, hər kim onu sevsə, Allah da onu sevər. Biz Peyğəmbərimizin buyurduğuna əsasən də Hüseyn ibn Əlini sevirik ki, Allah da bizi sevsin. Allahdan diləyək, Allah bütün edilən söhbətləri, əzadarlıqları ali dərəcədə qəbul eləsin inşallah. Və Allahdan diləyək, ölərki günədək bizi dini İslamda sabit xədəmlərdən qərar versin. Və Allahdan diləyək, ölərki günədək bizi Lə iləhə illallah, Muhammedun Resulullah və Aliyyun Vəliyyullah kəlmələrini iqrar edənlərdən qərar versin. İlahi Pərvərdigara, şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə səbr-i əyyubi kəramət elə. Qazilərimizə acil şifa inayət elə. Allah, məriz-i mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz var. Xüsusilə iltimas-ı dua edənlər var. Allah öz şafi adva xatir onlara şifa inayət elə. İlahi qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Bizi ölərki günədək dinin təbliğ və dəvətində qərar verginəm. İlahi, ağamız imam-ı zamanın zuhurunda təcil elə. Bizləri o həzrətin zuhurunda layiqli, dəyərli iştirakçılardan qərar vergin. Muhammed-u Ali Muhammedə üç ucalı Muhammedi sələvəsi cəllə.